Avropada dünyada ən sürətlə yayılan insanın immun çatışmazlığı virusu epidemiyası müşahidə edilir. Baxmayaraq ki, regionda xəstəliklə mübarizə aparmaq üçün bütün vasitələr mövcuddur. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional bürosunun direktoru Hans Kluge məlumat verib. Avropa regionunda insanların 50%-ində diaqnoz gec qoyulur. İnsanlar tibbi yardıma çox gec müraciət edirlər. 10 ildir ki, bu tendensiya dəyişmir. Regionumuzun bir sıra ölkələrində ölüm göstəriciləri qəbul edilməz dərəcədə yüksəkdir. Digərlərində isə yoluxma demək olar ki, tamamilə dayandırılıb, deyə o bildirib. Kluge qeyd edib ki, üstün Avropa regionunda diagnostika, müalicə və yoluxmanın qarşısını almaq üçün mövcud resurslar və texnologiyalarla heç kim bu xəstəlikdən ölməməlidir. Üstün Avropa bürosunun rəhbəri qeyd edib ki, əgər 1988-ci ildə ilk dəfə ümumdünya immun çatışmazlığı virusu epidemiyası ilə mübarizə günü keçirilən zaman bu xəstəliyə yoluxma diagnozu ölüm hökmü ilə bərabər idisə, bugün tibbi nailiyyətləri sayəsində virus xroniki xəstəliyə çevrilib. Şahnur Qasımova, SV Xəbər.